Elə ilk şeytimizdə doğma kanalımızda yayınlanılan Çətin Həyat serialı yer alır. Bu serialın komandası tam bir illiklərini bir araya toplaşıb təmtəralı sürətdə qeyd etdilər. Həmçinin də serialda baş rolu canlandıran Pərviz Dadaşovun da ad günü elə bu günə təsadüf etdi. Necə deyərlər, bayram bayrama qarışıb. Ətraflı ilk şeytimizdə. Sıradakı şeytimizdə elə doğma kanalımızda yayınlanılan Çətin Həyat serialındandır. Komandanın 7-dən 77-yə hər birini bir arada görüntülədik. Sən demə, bax gördüyümüz elə bu komanda tam bir ildir ki, bir araya toplaşıb əməkdaşlıq edirlər. Bugün isə bunu təmtəraqlı sürətdə qeyd edirlər. Hətta bəzi serial əməkdaşları diplomla da təltif olundular. Maşallah, burada bayram bayrama qarışıb. Çünki serialda baş rolu canlandıran Pərvizin də elə bu gün ad günüdür. Elə ona görə də Pərvizin bir güldən min gül açılmışdır. Bax, elə indi də kameramız qarşısına bütün komandanı keçirdirik. İndi bu komanda həm uğurlarının sevincini bizimlə bölüşdülər, həm də sevilən aktyor Pərviz Dadaşovun yeni yaşını təbrik etdilər. El arasında bir söz var, deyir, bayram bayrama qarışdı. Elə doğrudan da bayram bayrama qarışdı. Həm Pərviz qardaşımızı təbrik elədi, həm də Elnur müəllimi təbrik elədi ki, Elnur müəllim bu Çətin Həyat serialının ərsiyə gəlməsində, başa gəlməsində çox əziyyət çəkibdir. Mən arzulayıram ki, bu doğrudan bir uğurlu bir serial olsun, bundan da möhtəşəm olsun və sən baxıb fərəhlənəsən, sevinəsən, sənin sevincinizə biz də şərik olaq. Pərviz, sənə təbrik edirəm. Çox sağ olun. Mən çox şadam ki, mən həmin bu qrupda, həmin bu komanda ilə bərabər, mən də kiçici də olsa bir rolum var. Mən bunların mamasıyam, bunların yerdə Pərvizin qaynanasıyam, gələcək qaynanası, hələ qaynana olmamışam əvvəlki seriallarda. Sonradan bildiyimə görə olmalıyam qaynanası. Və onunla bərabər bugün həm də Pərvizin şad günüdür, xoş günüdür. Pərviz, səni təbrik edirəm ürəkdən. Sənə ürəyində nə ki arzular var, hamısını həyata keçməyini arzu edirəm. Pərviz mənə çox əziz qardaşdır, hər zaman serialın ilk günlərindən bərabər çalışmışıq və hər kəsə, yanımda olan hər kəsə öz təşəkkürümü bildirirəm və gələcək işlərində mənlə, mənsiz uğurlar arzu edirəm hər birinə. Sağ olun, siz də varsınız, yaxşı gəlmişsiniz. Mən də Pərviz ürəkdən təbrik eləyirəm, serialımıza uğurlar, bizim olan hər kəsə təşəkkürlər. Bugün burada iştirak etmək yenə deyirəm, böyük bir qürurdur. Buradan Elnur müəllimə təşəkkürlərimi bildirirəm ki, məni bu qrupdan içinə daxil elədi. Bu qrupa ilə, belə mehriban qrupa ilə bir yerdə olmaq mənim üçün böyük sevinc hissi yaşadır. Və Pərviz müəllimin ad günündə olmaq daha çox sevindirir məni. Ümumiyyətlə Çətin Həyat serialı adından, bütün kollektivimiz adından Pərviz qardaşımızı təbrik edirik. Biz həm burada ailə, həm bir kollektiv olduq. İnşallah. Elnur, bu serialın axarı gələr, uğurlarımız bol olar. Sırada elə Pərvizin özüdür. Mən də hamıya xoş gəlmişsiniz deyirəm. Çox sağ olun ki, bugün yəni yanımda oldunuz. Görürəm ki, burada hamısı yəni əziz insanlardır bizə. Həm də bizim serialın bugün bir yaş tamam olur. İnşallah yəni daha çalışırıq ki, daha da yaxşı olsun bizim serialımız. Yəni hamınıza təşəkkür edirəm. Biz də öz növbəmizdə sevilən komandaya və eyni zamanda Çətin Həyat serialının baş rol aktyoru Pərviz Dadaşovu bu yeni yaşı münasibəti ilə təbrik edirik. Serial kollektivinə isə uğurlar arzu edirik.